Ama salam neleyse. Salam. Necesin? Necesin? Ha, yaxşıyam. Sen necesin? Tanımısın, neysin beni? Ben seni laf yaxşıyam. Ben seni tanıyıram artık. Sen beni tanıya bilmezsen. Ne heç var. Ben tanıyıram. Sen yuxunda... Ben deyirdim ki, sen yaxşı atı vermişsin. Sen atılığını atılı vereceğim. Özün ölürdü. Ben qəhbər sənində nəsliləmişdir. Sənə anamı verərəm, əmdilərəm. Mən sənə sən kimin qəhbər. Şəhirlə sıxdı dodaqlarım var. Sən ki, yapışmalı dodaqlarım var. Sən dodaqlı gəlib kələmə atomun ağzını sikir. Qəhbər. Allah sən... Mən etmişəm, sən super calansan. Super calan sənə atandı. Kim ağzını qəhbər? Sikim böyümün ağzını qəhbər.